Türk dilli ölkələr arasında mövcud olan siyasi, sosial, iqtisadi, mədəni əlaqələrin davamı kimi Türk dünyasının həmrəy kommunikasiya platformalarının yaradılmasına da ehtiyac var. Trend İnformasiya Agentliyi ilə Türkiyənin Albayrak Media Qrupunun birgə təsis etdiyi Türkik Vöd, Türk Dünyası adlı layihə də məhz buna xidmət edir. Azərbaycanda ilk rəqəmsal platformu olan bu layihə gələcəkdə daha da genişləndiriləcək, şaxələndiriləcək. Unikal proqram təminatımız var. Bu təminat sayəsində biz gələcəkdə saytın bir neçə dillərdə, rus, ingilis və digər dillərdə yayımlanmasını təşkil edəcəyik. Əlbəttə ki, türk dilli ölkələr hər biri öz ölkələrində baş verən hadisələrlə bağlı müxtəlif dillərdə məlumatları yerləşdirə biləcəklər. Görüşlərimiz zamanı həm də digər türk dilli ölkələrin media qurumları ilə də əlaqələr var. Bugün əsas ehtiyac olan məsələlərdən biri də işğaldan azad olunmuş ərazilərimizin Qarabağın bərpası ilə bağlı, o ərazilərdə aparılan işlərlə bağlı xəbərlərin, hadisələrin işıqlandırılması məsələsi də əsas. Hiss edirik ki, türk dünyasının, türk dilli ölkələrin media qurumlarının bu xəbərlərə böyük ehtiyacları var. Biz ərazini tanıyırıq, ərazidə müxbirlərimiz, deyək ki, bürolarımız fəaliyyət göstərir və bu ərazilərdə gedən işlərlə bağlı, quruculuq işləri ilə bağlı olan xəbərləri də biz Türk dünyasına təqdim etmək üçün və ümumilikdə dünyaya təqdim etmək üçün bu platforma çox əhəmiyyət daşıyır və bu platformadan bu istiqamətdə də biz uğurla istifadə edə biləcəyik. Layihənin unikal proqram təminatı onun daha da təkmilləşməsinə və digər türk dilli ölkələrin də bu platformaya qoşulmasına imkan verir. Qeyd edək ki, rəqəmsal platformanın mobil versiyası da mövcuddur.